seçkilərinə artıq 1 ildən də az vaxt qalıb. Sizcə siyasi dairələr və ümumiyyətlə seçicilər bu seçkiyə nə dərəcədə hazırdır? Siyasi prosesləri ümumilikdə biraz desə ağır stabil qiymətləndirmək olar. Əvvəlki illərdən nisbətən siyasi proseslər daha sönükdür və yeni illə doğru ümid verici bir hal da yoxdur. Seçki proseslərində ilk öncə seçki mühiti nəzərdə tutulur, mətbuatın azadlığı, seçki məcəlləsinin özündəki problemlər, bir tərəfli seçki komissiya üzvləri, bütün bunlar seçkiyə ümid yaratmır. Bəs necə düşünürsünüz? Konkret hansı addımlar atılmalıdır? Konkret addımlara gəlində, konkret addımlar daha doğrusu iqtidarın özündən asılıdır. Çünki bugün ictimai-siyasi vəziyyət iqtidarı buna məcbur eləmək həddə deyil. İqtidarın özünün siyasi iradəsi olmalıdır ki, ölkəni düşdüyü maddi və həm də siyasi böhranlar xilas etmək üçün ən asan yollardan biri, ən optimal variantlardan biri azad seçkiyə getməkdir, seçkinin demokratikliyini təmin eləməkdir. Və görünən odur ki, iqtidarın da seçki ilə bağlı hər hansı bir siyasi iradəsi yoxdur. Yayılan məlumatlara görə bu il həm də ölkənin birinci vitse prezidenti Mehriban Əliyevi seçkilərə qatılacaq. Sizcə bu doğru fikirlərdir? Bu məlumatlar zaman-zaman dolaşıb. 2008-ci ildə Mehriban xanımın qeyri-rəsmi bir rəhbərliyi ilə DADP partiyası geniş fəaliyyətdə idi. Sonra 2009-cu ildə İlham Əliyev referendum qərarı verdi. 2009-cu referendumdan sonra məhdudiyyəti götürdü. Məhdudiyyətin götürülməsinə baxmayaraq, yenə də Mehriban Əliyevanın hakimiyyətinin ehtiyat namizədi olacağı haqqında söhbətlər var idi, proqnozlar verilirdi. Amma siyasi reallıq elə gətirdi ki, Mehriban Əliyev 2003-cü ildə prezidentin namizəd olmadı. Üçüncü səhvə İlham Əliyev antikonstitusiyon olaraq, hələ konstitusiyonun özündə də müddəalar antikonstitusiyon reforma çıxarmaq olaraq üçüncü səhvə prezidentliyə iddia qoydu və qeyri-rəsmi prezidentliyə iddia qoydu və mərkəz seçki komissiyasında notariat rolunu oynayaraq İlham Əliyevin prezidentliyini təsdiqlədi. Mehriban Əliyevanın bu səfərki prezident seçkiləri namizədliyi yenə elə eyni proses kimi qiymətləndirmək olar. Yəni, paralel olaraq bu qədər hakimiyyətin daxilində iki namizədin hər ikisində namizəd olmağa hazırlıqları gedir. Bu daha çox iki faktorla ola bilər. Mehriban Əliyeva namizəd ola bilər, yoxsa yox. Bu məsələyə biraz aydınlığı gətirək. Bu seçki İlham Əliyev 3-cü səhvə 2009-da niyə ara İlham Əliyevin artıq limiti bitirdi 2013-cü ildə 3-cü səhvə namizəd ola bilmədi. Azərbaycanki vəziyyətin sönüklüyündən, siyasi proseslərin ləng etməyindən istifadə elədi, vətəndaş cəmiyyətinin qeyri-aktivliyindən istifadə, pasivliyindən istifadə elədilər, 3-cü səhvə prezidentin getdi. İkinci isə həm də xarici beynəlxalq təşkilatların demokratik dünyanın qarşısında Azərbaycan hökumətinin götürdüyü öhdəliklər var idi. Əgər xaricdən gələn təzyiq və tələblər israrlı olacaqsa və buna adekvat olaraq daxildə olan təzyiqlər də paradoksal təşkil eləməyəcəksə, İlham Əliyev 4-cü səfərdə prezidentə namizəd olacaq. Əgər belə olmayacaqsa, həm daxildən, həm də xaricdən təzyiqlər olacaqsa, iqtidar ehtiyat namizədini işə salacaq.